Və hörmətli tamaşaçılar, mən bayaq sizi nəzərinizə çatdırdım ki, çox dəyərli bir insan haqqında biz danışacağıq. Onun anım günü ərəfəsidir. Və mən istəyirəm ki, bizim çox hörmətli bəstəkar Elza İbrahimovanın qardaşını studiyamıza dəvət edim. Daha doğrusu, bax, bətbəx bölümümüzdə qonaq olacaq Elza xanımın qardaşı. Buyursun, gəlsin. Çox dəyərli bəstəkardır Elza xanım. Və mən istəyirəm ki, Elza xanım haqqında bir balaca məlumat verim. Bəlkə elə qardaşı özü məlumat verər. Hər vaxtınız xeyir olsun. Hoş gəlmişsiniz Çingiz bəy. Sabahınız xeyir olsun. Mən çox şadam sizi görmək. Mən də çox şadam sizi görmək. Mən bir yaxşı, bir gözəl bir söz bir dəfə sizdən ifadə eləmişdiniz. O da mənim beynimdə həkk olunub. Yəni, sonra deyərəm. Yox, elə indi Elza xanım, yox, Elza xanımın haqqında çox super, yəni söz demişdir. 3 il, 4 il bundan qabaq. Axı, bilirsiniz, mənim Elza xanım mənə çox əzizdir. Çox əzizdir Elza xanım mənə. Mən o vaxt mətbuatda işləyəm. Ona görə mən bu hədiyə, yəni o ilə hələ qədər olan hədiyə, bu, yəni hər adamda olmur. Çünki bu, belə, lap qısa şeydə, nüsqədə bıraxılıb. Çox şad olun, çox şad oldum, çox sağ olun. Var olasınız, minnətdarım sizə. Muğam teatrında olan bir yaradıcılıq. Yübile gecesi yok, yaradıcılık gecesi. Ay ne güzel. Çok bizim büyük. O yoldaş da o bu yakınlarda Azerbaycan halk artistler, onu da buradan ben tebrik ederim. Ağa Cəbrayıl müəllim, o müşahidə edir, o deməli orkestrdən, yəni başında o olmuşdu. Çox gözəl. 2008-ci ildə. Aha, çox gözəl. Bilirsiniz, mən çox şad oldum bu diskə görə, çox sağ olun. Çox dəyərli bir hədiyə ki, mən bunu qəbul edirəm sizdən, çox var olasınız. Demək, Elza xanım mənim üçün çox əzizdir. Təxminən 10 il bundan əvvəl mən Elza xanım haqqında böyük bir materiyal yazmışdım qəzetdə işləyəndə. Və mən çox çətinliklə o görüşü təşkil edə bildim, çox çətinliklə. Bir çox insanlar mənə kömək etdilər, Elza xanımla mənim şəxsi tanışdığım olmadığına görə. İndi mən deyəcəm, onun sənətkarlığından irəl gəlir və onun nə qədər təvəzzökar, nə qədər təmiz, nə qədər saf bir insan olmasını mən indi sübutlarla ortaya qoyacam. Demək, müsahibə vermə meyilli deyildi, rəhmətli siz bilirsiniz. Yox, o təvəzzükar adamıydı. Ay, öz haqqında danışsın. Yox. Qətiyyən. Və o üzdən ancaq yaradıcılıqla. Ancaq yaradıcılıqla məşğul olan başqa cür, yəni dil pəhləvanı deyil. Bəli, əsl sənətkarlar belədir və onda əsl sənətkara xas olan təvəzzökarlıq var idi. Demə, biz görüşdük onun evində, görüşü təşkil elədilər, mən müsahibəni götürdüm və o müsahibə çap olundu. Mən onu öz arxivində saxlayıram, sevə-sevə, bir nüsqə qalıb məndə o qəzet. Və mən bildiyim qədər ondan sonra heç kim müsahibə verməyib. Elə geniş şəkildə verdiyim müsahibə o vaxt. Yeganə o axırıncı son müsahibəsi qəzetdə mən götürmüşdüm o müsahibəni. Və mən orada bir, onun icazəsi olmadan bir məsələ yazmışdım. Mən orada yazdım ki, Elza xanımın ev şəraiti onun sənətinə layiq deyil. Və mən gördüm ki, evin kənarlarında bir balaca problemlər vardı, su damması vardı ondan sonra. Yəni, onun şəraiti Elza xanım üçün deyildi də. Mən ondan icazə almadan sonda elə bil ki, o materiala əlavə onu yazdım ki, bəs Elza xanımın şəraiti belədir, biraz çətindir orada, ondan sonra şərəsi şəraitdə yaşır və s. və ilaxır. Bunu yazdım və qazet çap olundu. Səhər saat 8-dir, telefon, ikisi də ev telefonda, mobil telefonda. Sizin? Mənim. Götürdüm və dedim, səhər tezdən kim olar? Məsəl üçün, bu tezdən də qəzəti göndərim, adam ki, gedir, al, gətir qəzəti, o qədər məsuliyyətli insan idi. Oxuyub və o yerinə çatıb və bu onu çox üzüb. Mən indi götürmüşəm telefonu, Elgiz bəy, bu Elza xanımdır. Hə, Elza xanım, nə yaxşı zəng eləmişsiniz. Mən sizdən incidim. Dedim, niyə? Xəbərim yoxdur. Valla, mən sizdən incidim. Siz niyə mənim ev şəraitimin yaxşı olmadığını yazmışsınız? Siz düzgün eləməmişsiniz. Niyə mənim icazəm olmadan siz bunu edirəm? Axı, Elza xanım, mən siz sənətkarsınız. Siz hər şeyin ən yaxşısına layiqsiniz. Sizin gözəl eviniz olmalıdır. Sizin yaxşı şəraitiniz olmalıdır. Siz yararcı insansınız. Siz özünüz bilirsiniz siz kimsiniz, nələrlə misiniz Azərbaycan mədəniyyəti üçün. Sizin mahnılarınız, nə qədər xalq artistləri var ki, sizin mahnılarınızla bunlar tanınıblar. İndiyə qədər də bunlar oxuyurlar, hamı oxuyur o mahnıları. Yox.
yox, bəzəmədi. Yox, mən istəmirəm. Çox məğrur adam idi. Bax, budur. Bu sənətkara xas olan. İnanırsınız ki, o materialdan sonra bunu təbii ki, o vaxtı xəbər sahibləri götürdülər və bu. Sonra mən bildiyim qədər onun evi təmir olundu çox yüksək səviyyədə. Ondan sonra, məsələn, və digər... İlham Əliyev cənabları ona ev də verib, yəni ki, bəli. 8-ci ildə, amma deyiz de, bəli, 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 yəni yüksək səviyyədə bəli, o hər şey, bəli. Mən indi demirəm, mənim yazım daha o dəqiqə hər şey elə hökmək bu dəqiqə. Yəni, deyində o ərəfəyə düşdü, bəli. O yazını mən yazdım və böyük tirajlandı və sonra da ki, onun nəticəsini hamı gördü də, maşallah. Və ev də verildi, təmir də olundu, təqaüd, ondan sonra hər şey, hər şey, hər şey, o, maşallah. Bizim ümumi liderimiz onun dövründə o təqaüd almışdı. Hə, onun dövründə təqaüd almışdı artıq. 2002-ci ildə, bəli, bunun almışdı təqaüd, amma hər şey, yəni, mən təbərdarım, yəni, amma açığı deyim, o vaxt siz bizə gələndə, mən bəlkə evdə olmaqam. Siz yox idiniz, qız evdə idi, həkim olan qızı. Zöhrə xanım. Hə, Zöhrə xanım evdə idi, hə. Bax belə, yəni, bax, bu mənim, məsəl üçün, o müğənni sənətkarla bağlı xatirəmdir. Onun o təvizəkarlığını, onun o daxili nə qədər o özünə qiymət qoyan bir insan idi. Heç vaxtı o, məsəl üçün, ya deməzdi, ya müraciət eləməzdi ki, mənim o problem var. Ancaq sənət... Ali canablıq üzrə yazılmışdır. İnanın ki, onun danışığı. Hər sözündə bir... Ayə rəhmətdir, Rüşür, tamamıyla bir... Səviyyə, hər sözündə bir... Mənasız söz yox, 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 heç vaxt denməzdi. Və o, müəllimi haqqında necə danışdı? Mən indiyə qədər müəllimi haqqında o qədər sindimental danışan ikinci bir insan görməmişəm. Söhbət Qaraqarayevdən gedir. Allah ona da rəhmət eləsin, o müəllimi haqqında necə danışdı və dedi ki, mən ömrümün axırına qədər ona boşlayam. Ümumiyyətlə, bu bir örnəkdir, biz gələk müəllimlərimizə həmişə hörmətləyəm. Dahi bir bəstəkar, əlbəttə. Hər bir bəstəkarcı. Bəli. Və biz indi danışacaq onun həyatı haqqında. Ola bilər ki, elə nüanslar var ki, insanlar bilmirlər, bu nüans haqqında da biz danışarıq. O mahnıların yaranma tarixi. Bilirsiniz, çox arıq bir vücuda, balaca, o qədər də böyük, hündür boy bir insan deyildi. O balaca vücud, o arıq vücudda nə boy ürək var. Bu, bilirsiniz, mən öyrənəndə ki, bu Azərbaycan musiqisini bu qədər gözəl bilir. Bilirsiniz, demək istədiklərim çox da örmət tamaşaqlar, yarımçı qalacaq cümlələr. Biz reklamlara ayrılırıq. Reklamlardan sonra mütləq biz o fikirlərimizi burada təqdim eləyəcək və digər qonaqlarımız olacaq, bizdən ayrılmayın. Burada çox maraqlı olacaq. Hər reklam. Bizim verilişimizə yeni qoşulan tamaşaçıları salamlayırıq. Bir daha hər vaxtınız xeyir olsun deyirik, hörmətli tamaşaçılar. Elza xanım haqqında danışırıq. Onun istəyirik ki, anım gününü biz burada keçirək. Yəni, düzdür, çox insan... Anım günü fevralın 11-indədir. Doğum günü. Doğum günü. Doğum günü. Aha, doğum gününü keçirək, üzr istəyirəm. Və bizim qonağımız var. Azərbaycan Respublikasının xalq artisti. Elza xanım mahnılarını sevə-sevə oxuyan Yalçın müəllim qonağımızdır. Yalçın müəllim, buyurun, gəlin. Yalçın müəllim, xoş gəlib, səfa gətirmişsiniz. Sabahınız xeyir olsun. Həmişə siz gələsiniz. Xoş gəlmişsiniz. Buyurun, Yalçın müəllim, gəlin, əyləşin. Və mən bilirəm ki, siz Elza xanımla çox uzun illər yaradıcılıq əlaqələriniz olub sizin. Və sizin bizə deyəcəkləriniz çoxdur. Bir balaca bizim video çarxımız var. O video çarxı izləyək, sonra biz yenidən söhbətimizi davam etdirəcəyik, hörmətli tamaşaçılar. Sözümü bir gülerdi yüreğim gözümü.
çiçek oldu. Bu sevdaya koşa yandı. Sevirsen sen eşkimizden akın ya utanır. Gece olsa ay çukar, ay çukar. Karanlıklar çekiler, karanlıklar çekiler. Gece olsa, gece olsa ay çukar, ay çukar. Karanlıklar çekiler, karanlıklar çekiler. Bir bende perişan bu elə bir kiçik bir hissəsidir. Çox çox sayda mahnıların, hit mahnıların müəllifidir Ezxan. Yaxşı müəllim, hansı mahnılarla bağlı sizin yaradıcılıq əlaqələriniz olub? Ümumiyyətlə Elza xanımın musiqiləri, mən sizə deyim, onun lirikası Elza xanım Azərbaycan musiqi sənətinə gələn gündən həmən seçildi. Öz dəsti xətti ilə, öz belə hissiyatı ilə, öz zərifliyi ilə, həssaslığı ilə. Mən həmişə təəccüb eləyirdim ki, bu cür zərif, az danışan, utancaq, belə tamam edir ki, bu dünyanın zamanı adamında olmayan o xüsusiyyətli bir xanımda nə qədər ürəyi var, nə qədər böyük ürəyi, hardan yaranırdı, hardan götürürdü bu musiqiləri. Məsələn, böyük lirik bəstəkar bizim dahilər olub, Cangir Cangirov, Qulev və s. Fikrət Əmirov olub, amma bunda tamam başqa yeni bir üsul, yeni bir cığır, yeni bir hissiyyətə nəfəs alındı. Və mən sizə deyim ki, Elza xanımın ilk yaradıcı yazdığı mahnılardan mənim üçün, mənim sənətimdə böyük bir yenilik əmələ gəldi. Yəni ki, artıq o mənim üçün bir sənətkar kimi böyük bir tapıntı idi. Böyük bir mən tamam başqa bir ifa olunmalı idi, daha başqa ifa usul olunmalı idi. Yəni o mənim Elza xanımın musiqiləri mənim sənətimə gələndən mənim repertuarım, mənim sənət fəaliyyətim daha varlı oldu. Bizdə bir görüntü var. Demək Yalçın bəy, siz necə hazırlaşırsınız? Elza xanım ifa edir pianoda, siz oxuyursunuz. Bax, o görüntülər bizdə var. İndi istəyirəm ki, onu insanların nəzərinə çatdıraq. Məşq edirsiniz. Bu var 70-in deyirlər. Bu 70-ci il deyirlər. Axırı. Çox gözəl. Çingiz bəy, mən, Yalçın bəy, yenə də sualım olacaq sizə, amma bu arada mən müsahibədən danışdım. Bütün suallarımı cavablandırdı rəhmətlik, mənim bütün suallarımı cavablandırdı. Amma bir sualımdan başqa. İndi mən istəyirəm onu sizdən soruşam. Bəlkə siz bilirsiniz. Bilirsiniz, hər bir sənət adamı yaradıcı insanlar. İndi belə təməzzükən uzaq olsun, mən özüm də yaradıcı insanam. Məsəl üçün, hər hansı bir nəyəsə bir verilişmi deyim, ya nə bilim, hansısa bir məsələ haqqında yazı yazmaq istəyirəm, gələk mən ilham alam nədənsə. Yəsə, belə olmalıdır, boş-boşuna olmur da bu. Mən Elza xanıma soruşdum ki, Elza xanım, siz bax belə gözəl mahnılar yazırsınız, bunlar hamısı sənət əsərləridir, siz nədən ilham alırsınız? Mənim o sualıma cavab verir. Yeganə sualı oldu ki, onun cavabını o demədi. Bəlkə siz bilərsiniz. Nə idi ona ilham verirsiniz? Məncə heç kəs bunu cavab verməz. Çünki bu Allahın fitri istiyadıdır. O da o musiqilər
kosmosdan gelir. Ben öyle söyleyeceğim onu. Ben razıyam sana. O öyle bir ki ötürücüdür. Yani. O kabul eder, ötürür. Kabul eder. O da onun misyonu oldu. Da, onun meramı oldu. Hmm. Öyle böyle dünyaya gelmedi. Her bir insan bu dünyaya misyonla geldi. Yalçın Mellim de gelmiş. Biz misyonu bak. Böyle yok böyle yani. Onun, yani layıkınca yani bu illere kadar onu yani o misyonu taşıyor. Size diyeyim ki bir... O sürü... yukarıdan bir gelen, yukarıdan gelen bir ilhamdı. Onu hiç bak hiç kesince demez. Bu sirdi. O Kamerski yani tayin ediyorlar. Kamer bestekarın Kamerski'nin yani. Belki o vakti hiç üzerisinin özünden asıl olmaya bu sirdi. Birisi yani. Ben niye getirdim Yalçın Bey? Mesela bak o mahnılarında o kadar keder var kederi mahnılarında. Evet. Mesela ağlamasın salkın söyün. Adam o mahnıya kulak asanda göz yaşlarını evet. saklayabilmiyor. Ah biz birçoklarımız o keçirdiklerimizi artık mesela dahilimizi buyuruk o nota köçürürük. Evet. Ya o bizim yaşadığımızdı. Ben o yüzden deyirəm. Deyirəm belki ola bilər ki şəxsi harası gelir. Şəxsi həyata söykənir. Ola bilər şəxsi. Çox şeylərə söykənir. Mən onu yani açıqlamaq görürsünüz. Yani. Amma söykənir yani. Bəli, əlbəttə. İkincisi yani bu yani musiqi yani siz yəqin ki bunu da yani dərələrə getmişsiniz. Yani bilirsiniz ki o musiqi yazmaq o qədər asan bir iş deyil. Yani 3 notanın üstündə yazma olur. Mən də yani piyanonu çalaram amma heç vaxt kompozisiyaya hiç yakın durmaram. Çünkü bu mürekkep bir işdir. Bu Ali Rəziyyətdən de çetindir. Bu deməli şahmatdan da çetindir. Siz məndən soruşarsınız. Cingiz müəllim niye Ali Rəziyyətdən çetindir ve şahmatdır? Şahmatda 64 tane xana var. Elə deyil. Bəli. Notnistan dillər, musiqiçilərdə. 7 tane olur. Orada da milyonlardan kompozisiya gedir şahmatların içində. Burada da milyonlardan kompozisiya gelir ama 7 notun içinde. Bakın görün ne kadar kompozisiya bu şahmattan üstün. Siz benimle razısınız? Razıyam. Şahmat Grossmeister de oynayabilir. O dünyanın gelen navi çok da oynuyor. Musiqi de yani hemşin yani Grossmeister onu yani bir şey yaradan da Grossmeister kimi yaradır onu. Kalır o yani 100 illerden, 200 illerden, 300 illere kalır o eser. Ama ne Grossmeister bunu yaradan da 3 günden sonra o yani böyle ki o bu sözünü apar yani az bir daha olarak haberli bu forma. Kompozisyon çok çetin şey değil. Yani çünkü bu hanımla, anamla da çok yani çok yaşamış ama anamla ama 38-36 yer geliyor. Ezi hanımla çeyin çeyinle 63 yıl yaşamışım. Birinci yani günden indiye kadar yani hem daya olmuşum bir hem sadakati kardeş olmuşum hem de onun yani tevazikadan uzak yani impresar ve söz demeye istemem Yalçın Bey. Ben hemşe onun yani dalında bir kardeş kimi arkasında bəli arkasında demiştim niye göre? Çünkü o yaradıcılık insanlar ancak yaradıcılığa yani onlar yani meseli. Yalan bu mətbəxtlə yani məşhətlə məşğul olmaq o şey onlar için yani bu yani kalmır o. Bilsin çünkü o oyunla məşğul olsa bu gedib geride bu musiqi qalacaq ya da. Ona göre bu mən deyirəm hərdən bir yani mənim için maraqlı olur deyirəm. Bu sənət Elza xanım yani seçib bu sənət. Axı xanım üçün çox ağır sənətdir Elgiz müəllim. Bu dünyada mən bir dənə tanış bir məşhur bir məmur var idi. Mən ondan soruşdum. 5 dənə deyirəm xanım bəstəkarı. Xanım bəstəkarların adlarını Azərbaycanda heç olmasın. Mən deyirəm yani SSR'de yani bütün yani dünyada deyə bilərsiniz mi? Çətinlik çəkib. Deyirəm, mən yarım saat vaxt verirəm sizə, zəhmət olmasa heç olma deyə bilməyib yani. Bir iki nəfər deyib, bəs salam yani. Amma... Elizə xanım adı bir yox, o, başlaşır. Yox, o heç yani. Firəngiz xanım Elizadənin adı. Elizadə təbii ki, o. So, üç nəfər, Şəkib Fəbiqə Axun dedin de yandı. Deyirəm, SSR miqyasında deyəndi. Nə Aleksandr Pakhmutov, nə Lyudmila Ladov, nə yani bilmirlər. Consuelo Velasquez'ka siz yani bilirsiniz bilmezsiniz ben size diyorum. Bu Besa Memuça'nın eseri vardı. O bilirsiniz de bunun müellifi kimdi? Meksika'da bir hanım yaşamıştı. Consuelo Velasquez. O 16 yaşında olanda o eseri 41. yılda yazmıştı. Besa Memuça. Bugünkü güne kadar yaşıyor. Bugünkü kimi yaşıyor. Bugünkü güne hem bestekar hem de piyanoçuydu. Sonra Etel Voynich. Hatta şey yazan, Ovid yazan. Ovid. O da hem zat bestekar olup hem de yazıcı olup. Bəli. Azdı. Yani bütün dünyaya bakanda çok azdı hanım bestekarlar. Ona göre diyorum bu Elza Hanım bu senet
Hardan gelip bu seçim? Düz de atam istedi ki o piyanoçu olsun. Yani atam büyük vazifelerde demir yolda işlemişti. Ona göre Elzi Hanım herden bir soruşurlar. Elzi Hanım Hacı Kabul'da dünyaya gelip. Bir emperli Hacı Kabul'da dünyaya gelip. Benim atam muharebeden kabak orada Hacı Kabul paravoz deposunun, paravoz ayı yakın görmemişiz. Yok, deposun yani reisiydi Hacı Kabul şahidi. İki yıl yani ben muharebeden sonra gelmişim. Onlar muharebeden kabak. İki yıl de demeli Hacı Kabul şehrinde o demeli dünyaya gelmiş. Ya Yalçın Bey'im, demek ilk ifaçısı olduğunuz mahamı olup, ben bilirim Elza Hanım'ın. Hemşe sizin adınızı çekildi, rahmetli. Diyende kime seçin? Flora Hanım'ın adını çekildi, sizin adınızı çekip. Sonra İlmira Rahimova'nın adını çekildi. Ondan sonra. Sonra ben istedim. Dünen, görürsünüz ne diyor? İlmira Hanım'la söhbet eledim. Ben dünen onu, dünen. Şehirde gördüm. Bir yarım saatte söhbet eledim. Ben buradan da onu salamlıyorum İlmira Hanım. Allah can sağ olsun. Sizinle yani bir yerde işleyen bir yoldaş olup. Yani, güzel bir ben bahçı. Güzel insandı, güzel ifaçıdır. Yalçın Hanım, hangi mahalı biz ilk ifaçısı olmuşuz? Ben demeli ilk defa onun mahnısının adı Sevilmek Güzeldir mahnısıdır. Onu bilirsiniz Elza Hanım çok mahnıları olur. Elza Hanım'ın tek bestekar kimi de bir insan kimi ben evlerinde hemşe özünü okumağı çok nazik böyle garip sesi vardı utanırdı özümsün. Sonra Çingiz bir unut. Gelirdim gördüm ki teze mahnı da hiç benim için yazıp artık sözlerini de ezber bilirdi. Musikisini de ezber bilirdi. Evet. Durdu sözü. Evet. Ve reyelin karşısında okuyordu. Bilirsiniz bize de gelirdi. Biz böyle yani ki mahnılar böyle yaranırdı. Bir epizodu diyeyim. Demeli benim rahmetli anam bir gün yukuda gördüm. Meşk olmalıydı Allah rahmet eylesin. Ve gitmeliydim o meşke. Görüşmeliydi. O vakti Ramiz Heyder de rahmetli. O da çok işledi Elza Hanım'la. Oradaydı. Yani ki son general meşk sonu yazmalıydı. O vakti çok zayıf lent yazıları geçmiş fiyaliyet öküzü. Büyük stüdyoda o. Dedim ki sen gel dedi Elza ben bir nere gelebilmeyeceğim ben biraz kanım kararım mamanı yukuda görmüşüm gördüm o da dedi gel sonra götürdü telefonla şey hemen şair Ramiz Heyder dedi Yalçın geldi beni hoşum götürdüler gittik orada. Bir de Ramiz, biz onunla o mahnı hazır eleyene kadar Ramiz Heyder gördüm gidip oturup orada stolda bu gece yukuda anamı gördüm. Sözlerin yazdı sonra gece benim hayatımda iki mahnı bir günün içinde yazılan mahnıları biri Bakı Sefahatı'ydı. Biri de ki bu gece yukuda anamı gördüm Elzi Hanım bana. Sabahsı günü zengilerde artık o mahnını yazmıştı. O kadar onda o hissiyat vardı. Ben diyorum da Elza Hanım'ın bana zengeliyip mahnı yazanda ben bir demirdim hansı tanaylı sansıdı, nece alınacak. Ben bilirdim ki o benim mahnımdı. Yani musiki mahnımdı. O duyumu mühendere ifaçıya karşı haddinden artık çok büyüdü. O da siz bayağılarıma kulak astım dediniz. O kadar çetin dergelerimiz oldu. O kadar ağır günler de oldu. Bu 90. yılında təsir çok oldu. Destekarları ve ben bilirdim ona vəziyyətleri. Ama beni her zaman görsünüz televizyon kanala çağırdı. Bir neşe demiştim ki Elzi Hanım'ı çekin. Ben orada olanda gelip çekimler de çok sağ olsun kanallar çekimler ediblər. Yani o çetinliklerden keçende de siz çok düzdünüz Elgiz Bey. Yani o hiç vakti o kadar gurur var idi. Bir parça çörek ne bileyim biraz peynirle inanın. Ama deyirdi her şey var. Tolu da var o da mesela. Ləyaqətli insan idi. O kadar daxilən varlıydı o kadın ki. Vallahi böyle her sözün yerini bilen kızıl. Elə bir xırdalayır, oturup... Tangoları yani üzülür istəyirəm. O birinci yaradıb da Azərbaycan estradasında tangonu gətirən bəstəkardır. Tangonu yazmaq da deyim ki sizə çox asan deyil. Tangonun öz deməli, mus usulu var, sonra onun ifa tərzi var və onun çoxlu tango usulunda yazılan mahnılar. Onda çok çok güçlü Azerbaycan musikisini çok güçlü almıştı. Ben çok okumuşum. Gel Barışak,
Çoxdur, yadımda idi, bir-bir yada salmaq olmaz. Bağçadan keçmişdir. Hə, yaqın bir gün səhər-səhər bu bağçadan bu yaxınları da tez-tez verirdi. Çox mahnılardı. Mən, məsələn, mənim haqqımda bir film çəkildi. O filmdə sevilmək gözəldi. Onu Rayel ilə də yazdı, məşq elədi. Və kino, bütün kino gedə-gedə, yəni ki, o musiqi, o kinoda səslənir əvvəldə və axırda. Bilirsiniz, Elgiz bəy, bir böyük axındı, sənət axını, böyük dahilərin axını, böyük bəstəkarların axını 60-cı illərin götürsək əvvəllərindən və 80-ci illərin ortalarına qədər. Və ona böyük qiymət verildi, çətinliklər, yaxşı yollar, ağır yolları keçən dahilər, bəstəkarlar, indi onun adları bir-bir çəkməyə ehtiyacı və gəldi və Elzə xanım, mən deyim kimi, öz dəsti xətti ilə bizim Azərbaycan musiqisinə, bizim Azərbaycan musiqisinin tarixinə, böyük mədəniyyəti, böyük hərflərlə yazılan çox böyük sənətkardır. Çünki onun musiqisini mən indi də qulaq asanda görəm ki, ürəyim olur belə çox belə gəlir, insanın ruhunu oxşayır, insanı düşündürür, insanı daha ruhlandırır, mərhəmət hissi yaradır. Ətrafda olan məsəl üçün təbiəti sevməyə sövq edir mahnılar. Çox sevinc gətirir. Vallahi mən dahi sözünü hərdən deyirəm ki, çox həssizliklə mən işlədirəm o sözü. Hər adama birdən hərdən yanında deyirlər ki, falan kəs belə bəstəkardır. Elzə xanım dahi sənətkardır. Çünki o hamının bax zamanə gör nə qədər dövr dəyişib. Yenə də gündəmdədir o mahnılar. Yenə də tələbat var, yenə də acı. Radioda onun mahnılarının səsi gələn kimi tez artırsan onun səsini və qulaq asırsan, qulaq asırsan qoymursan. Sonra o ey vətən mahnısı var. Bəli, gözəl ey vətən. Nə qədər ürəyə, o torpağa, o dərin, o duyur. Məhəbbət açılır. Hörmətli tamaşaçılar, mən hesab edirəm ki, bacardığımız qədər bugün biz Elzə xanım haqqında sizə məlumat verdik. Çox gözəl onun haqqında xatirələrini danışdılar bizim qonaqlarımız. Mən təşəkkürümü bildirirəm sizə. Çox sağ olun, var olasınız. Və Yalçın müəllimin doğum gündür. Bu haqqında mən bir dənə bunu deyirəm. Studiyamızda nələr olacaq günə baxanda bu məsələ ilə bağlı bu irəliyən günlərdə baş verəcək. Ona görə də günə baxan verişini qaçırmayın. Və aşbazımıza təşəkkürümü bildirəm. Əli, çox sağ ol, əllərinizə sağlıq. Bax, yeməklər hazırdır. Görün, nə gözəl, maşallah, dizayn vermişsiniz. Restoranınızın adını çəkin və ünvanını deyin. Restoranımız El Grosso adlanır. Əhməd Rəcəbli 50F ünvanda yerləşir. Və reklamlara ayrıq hörmətlə başlayacaq. Reklamlardan sonra burada çox sevilən insanlar olacaq. Çox maraqlı məsələlər ətrafında danışacaq. Bizdən ayrılmayın.